sabah iş günümüz değil. Yani inşallah. Allah rahmet eylesin sizi. Allah düşen de amin, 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 amin. Allah ailelerine sabır versin. İş günlerimizde bir defa o bayraktan şey eleyeceğim bu bayraklarda. Bu güllerin hamısını aydan salar. Değişik fikirli garabiyat. Yukarıdan açarım, aşağıdan bağlayarım. Hansı solu bol götürürüm. Şimdi çömezi olsun. Allah canınıza değmesin. Sağ ol annem. Allah sen emir versin. Teşekkür. Teşekkür. Bugünkü günümüzü de bu şehit kardeşlerimize heda edeyim. Hizmet edeyim inşallah. Gəniz xala, silirsə, mən sinələri yuyum onda. Hə, gəniz xala. Sinələri yuyum. Hə, yuyum, yuyum. Eləsi var sinirəm, ne var? Thank you.
su getsin. O da doldursun, getirsin. Mən keçəcəm, ne diyor? Allah kömək etsin. Bir de bunu da çek. Atar onları koydu olsun, Rami. Yok, yesen koy bura. Atar onları koydu olsun. Allah köməliniz olsun. Allah canınıza dəyməsin. Allah həmsə rəhmət eləsin. Allah sizləri də qorusun. Sağ olun ki, bu günləri elə... İnan, bugün xidmətə çıxmışsınız. Təşəkkür edirəm hər birinizə. Allah razı olsun. Onların özünləsin, versin ki, bunların hesabına biz yaşayırıq, çörək yiyirik. Çox sağ olun, təşəkkür edirəm hər birinizə. Thank you.
görürsən də mən. Allah canlarına dəyməsin, sağ olsunlar. Allah hər birinə razı olsun. Allah tüm şəhid qardaşlarımıza rəhmət eləsin. Allah əvəzən versin. Hansı ki, belə deyək. Düzdür, bəli, yaşıllaşma, Şirvan şəhərinin yaşıllaşma işinə təmkin olunurlar, dostluq ümumiyyəyə. Amma yaşıllaşmaya təmkin olunmuşuq. Amma ona baxmayaraq, biz üçün bayram, qurban bayramı, Allah bütün qurbanları qəbul edəsin, bütün niyyətləri çatdırsın. Və bu günləri, dünənləri biz xidmətə çıxmışıq, çıxacaq da. Bu reklam xarakterli yox, biz bunu sırf ürəyimizdən gələn bir xidmətimizdir. Biz ömrü boyu belə olmuşuq, belə işləmişik, işləyəcəyik də belə insinə, xidmət edəcəyik. Allah bütün şəhid qardaşlarımıza rəhmət edərsən. Geriləri cənnət məkan versin. Əlləriniz dağılmasın, Aybəniz xala. Səbir amin. Versin. Rıxlara şad olsun, məkana cənnət olsun. Səbir versin. Qərimizin də ruhu şad olsun. Amin. Allah sizə də ömür versin. Sağ olun, Aydan.
Ha ne olacak? Şuna gel de baba. Yo yo. Thank you.
Yoruldunsa dört etek. Yok. Ya bu seçmiş. Ama bu hizmet. Ey Allah. Allah hamdolsun sağ olsun. Çok sağ olun. Sen sözü, al vermelini sözün bizi yere salmadın. Sağ olun, sağ olun. Allah. Bizler de önce şehit kardeşlerimiz. O işte, o şehit valideleri. Şehit bütün şehit valideğinden karşısında başlar. Her şeyden. Haftada bir defa böyle hayvan salgınlığı gitmezliğimiz daha güzel olur. Vallahi Allah canımıza değmesin. Haçak demişim, bunun nesli sağ olun, gelirsin. Bayram. İşte dört nefer imanet. Faaliyet derneği. Bayramda bir gün. Bu mümezlik dört neferden imanet. Bayramda yaşta değilen kız, Allah sınavınızı olsun. Onunla da bugünkü günlerimiz sona yetiyor. Allah bu şehit kardeşlerimize rahmet eylesin. Amin. Allahümme ekbir vel mu'minna vel mu'minna vel muslimine vel muslimine vel ahiyyai Muhammed ya Muhammed ve alih ve suratim barakatuhu. Fatiha. Allahümme sallallahu Muhammed ve alih Muhammed. Bismillahirrahmanirrahim ve elhamdülillahi rabbil alemin. Alirrahmanirrahim maliki yevmiddin iyyake na'budu ve iyyake nasta'in. İkna sıratal müstakim sıratallezine en'amte aleyhim gayril mağzubi aleyhim veladdallin. Bismillahirrahmanirrahim. Kul huvallahu ahad. Allahu samed. Lem yelid ve lem yulid ve lem yekul lehu kufuven ahad. Allah cem inşallah şehit kardeşimize rahmet eylesin. Ruhları şad olsun. Mekanlar cennet olsun. Allah bütün şehitlerimize rahmet eylesin. Yerleri cennet-i mekan olsun. Allah bütün şehit validelerimize sevdir. Amin. Çok sağ olun. Elleriniz ağrımasın. Teşekkür ederim.